Gəray kızı, bütün dünyaya çağırıram. Mənim evladımın qadı yerdə batmasın. Çıxsınlar, Zeynalov Zeynal Qalib oğlu. Mən istəyirəm mənim... Bu birinci ölüm deyil, bu abisə də birinci ölüm deyil. Gərlər zaman uşaqları qırırlar. Öcaqlarla gidecek zaman. Onu da batırırlar, bilərəkdən, bilərəkdən, şuuru surətdən. Birinci hadisə deyil bu. Ölkədə fəaliyyət göstərən Gənclər Təşkilatının təşəbbüsü ilə bugün saat 15-ə təyin olunmuş əsgər ölümünə son devizli etiraz aksiyası baş tutdu. Facebook sosial şəbəkəsi vasitəsilə təşkilatlanan gənclərin aksiya keçirməsinin səbəb son vaxtlar orada müəmmalı əsgər ölümlərinin sayının artmasıdır. Hansı rayonlarsınız? Gədəbəy rayonunun Arıqdam kəndi. Sizin adı familiyanızı? Gəndərova kifayət. Hansı yalandan derlər ki, minus keçirdi. Anası bir saat onun yanından geldi. Saat 6'da geldi. Hansı servisə də qulluq eləyir? Hansı servisə də qulluq eləyir? Ya Gülüşdə. Tərtərdə. Mindən çox aksiya iştirakçısı Azərbaycan Kinoteatrı tərəfindən uşaqlar səsləndirərək fəvvarələr meydana daxil oldular. Polis qüvvələri qıvraq gənclərin ötəsindən gələ bilmirdi. Yalnız su şırnaqları ilə onları müvəqqət dağıtmaq mümkün oldu. Ancaq gənclər yenidən toplaşdılar. Bütün fəvvarələr meydanı boyunca aksiya keçirildi. Şuarlar səsləndi. Polis səs gücləndiricilər vasitəsilə gənclər dağıtmağa çağırdı. Şəhərin mərkəzində indiyə qədər görünməmiş miqyasda qoşun birləşmələri cəmləşmişdi. Onların daha çox çevik, polis alayı və daxili qoşunların əməkdaşları olduğu görünürdü. Əraziyə təcili tibbi yardım maşınları gətirildi. Fəvvarələr meydanı mühasirədədir və bura giriş mümkünsüzdür. Aksiya başlayar başlamaz polis qüvvələri hücuma keçdilər və rezin güllələrdən, su şırnaqlarından istifadə etməklə aksiya iştirakçılarını qovu qalxdılar. Fəvvarələr meydanına gedən bəzi yollar bağlanır. Gənclər şəhid əsgərlərinin valideynlərlə birlikdə McDonald'sın qarşısında şüarlar qışqırdılar. Polislər onların qarşısını kəsdilər. Çevik polis alayının əməkdaşları pərəm-pərəm salınmış aksiya iştirakçılarını bir-bir ovlayır, yaxınlığında dayanmış avtobuslar aparırlar. Aksiyada iştirak edən jurnalistlərin hamısı süpürgədən maşından vurulan təzyiqli su şırnaqlarının altında islanıblar. Aksiyacılar ikisiyə bölünmüşdü. Natəvan klubunun yanında çoxlu gənc toplanıb, şüarlar səsləndirir, əsgər ölümünün etirazlarını bildirirdilər. Çevik polis alayının əməkdaşları övladlarını ordu sıralarında itirmiş valideynlərin əllərindəki portretləri alıb atırlar. Özlərini isə təhqiramlı şəkildə sürüyə-sürüyə meydandan uzaqlaşdırırlar. Bir sıra hüquq müdafiəçiləri də aksiya yerində monitoring aparır. Oğlum, oradan mı?